Famil, kızın anı, gel görüm. O kadar şirindir, Allah saxlasın. Her reklam fasiləsində gəlir, öpüşürük, görüşürük. Gedəndə də deyir, onlar bir şəkil çəkdirim. Can, ay Allah, sənə quzu kəsərəm. Sənə quzu kəsərəm. O kadar şirindirlər. Niyə ağladın ki sən? Niyə ağladın ki sən? Nə istədin? Dinə, sən mənə dinə. Bəs niyə ağladın? Deyim niyə? Çünki onlar ana şefqəti görmürlər. Oturduğu, yəqin ki, Allah çox görməsin Fəridənin anası ilə birlikdə ananın şefqətini görür. Fəridənin də anası hardan bilsin ki, o ana şefqəti görmüyüb. Ah, belə danışaq. Mən Famildən çox üzr istəyim, çünki mən Familə dünən söz vermişdim ki, Famil, sənlə biz bugün danışacağıq. Amma mən Familin sabah tək gəlməsini istəyim. Mən onun yanında danışa bilməyəcəm, Famil. Yəqin ki, məni anlayarsınız. Bax, gəl sənə bir söz deyim. Ananın yerini heç kim verməz, amma xalalara ana yarısı deyirlər. Hə? Gəl, mən sənin bugündən Lalə xalan olum. Hı? Sən nə istəsən, biz birlikdə edək. Elə olar, danışdıq. Gəl. Gəl. Və mən tamaşaçılarla da bu qucaqdan ayrıla bilmirəm. Sağollaşım. İnşallah sabah yenə görüşərik.